Gündem Xəbərlər kanalına hoş gəlmisiniz. Zəhmət olmasa videonu maksimum bəyənin ki, erməni şərəfsizləri belə videolara şikayət ata bilməsin. Hər kəs yorumlara Qarabağ Azərbaycandır yazsın. Prezident İlham Əliyev 6 iyun 2018-ci il tarixli fərmanı ilə təsdiq edilmiş Mədəniyyət Nazirliyi yanında mədəni irsin qorunması, inkişafı üzrə dövlət xidməti haqqında əsasnamədə dəyişiklik edib. Azərbaycan Respublikasının Mədəniyyət Nazirliyi yanında mədəni irsin qorunması, inkişafı və bərpası üzrə dövlət xidmətinin səlahiyyətlərindən biri ləğv edilib. Dövlət başçısı bununla bağlı yeni fərman imzalayıb. Fərmana əsasən Dövlət Xidmətinin Mədəniyyət Nazirliyinin obyektlərinin və digər fondlarının tikintisinə və təmirinə dövlət sifarişlərinin hazırlanmasında iştirak etmək səlahiyyəti ləğv olunub. Azərbaycanda və dünyada baş verənləri bilmək istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.